Bu buraxılış toksik münasibətlər yaşayan şəxslərə aiddir. 1973-cü ildə İsveçin paytaxtı Stokholmda bir soyğun hadisəsi baş verir. Belə ki, bir nəfər şəxs banka daxil olur və 4 nəfəri əsir götürür. Soyğunçu 6 gün müddətində əsirlərə müxtəlif əziyyətlər verir. Bu məqamda əsirlərdən bir nəfər qadın soyğunçu ilə özünə emosional bağ yaradır və nəticədə cinayətkara vurulur. Bu hadisədən sonra psixoloqlar cinayətkarla qadın arasında baş verən bağlılığa bir ad verirlər. Fərdlərin, onlara əziyyət verən insanlara qarşı paradoksal həddindən artıq heyranlıq, tərif və müsbət emosiyaları Stokholm sindromu adlanır. Günümüzdə bu cür yanaşmaları toksik münasibətlər də adlandırırlar. Maraqlıdır. Bəs görəsən, bu niyə baş verir? İnsanlar onlara zərər verən şəxslərə qarşı niyə məhəbbət bəsləyirlər? Gəlin, mütəxəssisi dinləyək. Müxtəlif xarakterli insanlar var. Elə insanlar var ki, özlərinə yüksək dəyər verirlər və heç kəsin onlara zərər verməsinə icazə vermirlər. Hətta buna görə bəzi insanlardan qaçırlar, ünsiyyətdən qaçırlar, ancaq özləri ilə məşğul olurlar. Amma bəzi insanlar var ki, onlar daim sevilmə hissini kiminsə diqqətində görürlər. Kimsə onlara diqqət ayırırsa, kimsə onlara xoş söz deyirsə, düşünürlər ki, yəqin ki, sevgi bəsləyirlər bunlara qarşı, özlərinə qarşı. Amma təəssüflər olsun ki, bəzi insanlar var ki, hətta onlara diqqət versələr belə zərər verən insanlara qarşı da məhəbbət bəsləyirlər. Bunun əsas səbəblərindən biri uşaqlıq travmalarıdır, böyüdüyümüz mühitdir, insanın fərdi xüsusiyyətləridir, xarakteridir, irsiyyətidir. Bir neçə faktor var ki, insanlara qarşı zərər versələr belə onlara qarşı məhəbbət bəsləyə bilirlər. Amma əsas məsələ psixoloji olaraq əlbəttə ki, aldıqları travmaya bağlıdır. Uşaqlıqdan aldığı travmaya əsasən bəzən onu incitsə belə həyatında olmasını istədiyi insanlar var. Hətta bəzən var olduğunu sübut etmək üçün belə zərər versə də həyatında olmasını istəyən insanlar da mövcuddur. Türkçə cəllədə aşiq olmaq kimi də tanınan bu münasibət əslində qurbana çevrilən tərəfin təhlükəyə qarşı verdiyi reaksiya ilə uyğunlaşmır. Üstəlik, mənəvi və fiziki zorakılığa məruz qalmış tərəf mövcud neqativ hallara məhəl qoymur. Əksinə, ona bu əzabı yaşadan insana qarşı inam və empatiyasını inkişaf etdirir. Mütəxəssislər Stokholm sindromunun ümumiyyətlə şüursuz və emosional reaksiya ilə olmasına razılaşırlar. Çünki şüurlu şəkildə atılan addımların, verilən qərarların ən azından məntiqi bir cavabı ola bilir. Məncə, hər şeydən öncə hər mövzuda emosiyalara qapılaraq yox, rasional düşünərək qərar verməyi bacarmalıyıq.